Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Rusiya ilə Ermənistan birgə hərbi təlimlərə başlayıb. Yeni Sabah.az Armen Press istinadla xəbər verir ki, taktiki təlimlərə Rusiyanın Gümrüdə yerləşən 102-ci hərbi bazası və Ermənistan ordusunun xüsusi korpusu qatılıb. Manevrlər Rusiya-Ermənistan Birləşmiş Ordusunun komandanı general-leytinant Tigran Pavaryanın başçılığı ilə keçirilir. Türkiyə sərhədi yaxınlığında keçirilən təlimlərə tanklar, piyada döyüş maşınları və artilleriya vasitələri cəlb olunub. Ermənilər 30 il iqtisadi və nəqliyyat blokadasında olduqlarından şikayət edirdilər. Onlar indi bu blokadaların aradan qaldırılmasından şikayətlənirlər. Axar.az xəbər verir ki, bu fikirləri erməni siyasi analitik Armen Baqdasaryan bildirib. Bu vəziyyətdən çıxmaq üçün resurslarımız yoxdur. İndi düşünə biləcəyimiz yeganə şey bu dalandan az itkilərlə çıxmaq olmalıdır. Ermənistan hakimiyyətinin Azərbaycanlılara Zəngəzurda 5 kilometr enində dəhlizə artıq razılıq verdiyini dair təsdiq edilmiş məlumatlar gəlməkdədir. 6 il əvvəl Eldar Mahmudovun rəhbərlik etdiyi mütəşəkkil cinayətkar quldur dəstə ifşa olunandan sonra xüsusən iş adamları dərindən nəfəs aldılar. Bu səbəbsiz deyildi. Eldar Mahmudov ona göstərilən etimaddan sui-istifadə edib iş adamlarına qan uddururdu. Böyük rezonans doğuran bu ifşa prosesindən və ölkə rəhbərliyinin ortaya qoyduğu prinsipial mövqeydən sonra bir daha oxşar cinayətlərin təkrarlanmayacağı ehtimal olunurdu. MTN-də yuva salan dəstənin ifşası Eldar Mahmudovun yolunu getmək istəyənlərə də bir dərs olmalıydı. Təəssüf ki, belə olmadı. Tanınmış baş redaktor Emin Eminbəylinin üzləşdiyi cinayətə bərabər qanunsuzluqlara Müdafiə Nazirliyinin sabiq baş qərargah rəisi Nəcməddin Sadıqovun və onun qudası Elçin Muradovun da adı qarışıb. Emin Eminbəyli 2001-ci ildə jurnalistikadan uzaqlaşandan sonra iş qurub, kiçik biznes fəaliyyətinə başlamağı qərarı alıb. Bir neçə yaxını ilə Almaniyada EPT Almaniya Məhdud Məsuliyyətli Cəmiyyətini yaradıb. Həmin ili Almaniyada keçirilən hərracda sutqada 50 ton kağız tullantılarından xrom erzas karton istehsal edən zavod alıb. Şərikləri arasında Alman, Türk və Bolqar iş adamları da olub. Müzakirələrdən sonra qərarı alırlar ki, zavodu söküb Azərbaycana gətirsinlər. Bunun üçün onlara həm maliyyə dəstəyi, həm də hakimiyyətlə münasibətləri tənzimləyə bilən adam lazım idi. Hakimiyyətə yaxınlığı və real maliyyə imkanı olan bir neçə iş adamı ilə görüşürlər. Onları karton istehsalının rentabelli olmasını təsdiqləyən hesablamalarla tanış edirlər. Emin Eminbəyli hələ 1-ci Qarabağ savaşından yaxın münasibətdə olduğu Nəcməddin Sadıqovla da görüşür. Bu, o vaxtları idi ki, Müdafiə Naziri Səfər Əbiyevlə münasibətləri gərgin olan Nəcməddin Sadıqovun baş qərargah rəisi vəzifəsindən çıxarılması məsələsi gündəmdə idi. Nəcməddin Sadıqov ona edilən təkliflə razılaşır. Bir şərtlə ki, rəsmiyyətdə onun adı çəkilməsin, başqasının adı olsun. Şəriklər üçün bu, prinsipial əhəmiyyət daşımır. Uzun müzakirələrdən sonra karton zavodu tərəflər arasında 4 milyon ABŞ dolları dəyərləndirilir və iki tərəf arasında 50-50-yə bölüşdürülür. Görüşdə Sadıqovun qayını Gərayxan Gərayxanov da iştirak edir və bütün məsələlərdə onun təmsilçisi olacağı tərəflər arasında razılaşdırılır. Nəcməddin Sadıqov bu iş üçün 2 milyon ABŞ dolları sərmayə yatırmalı idi. Zavodun sökülüb gətirilməsi, himayədarlıq edilməsi də onun üzərinə düşürdü. Bu da qeyd edilməlidir ki, razılaşma imzalanana qədər qarşı tərəf Almaniyaya mütəxəssis göndərib, zavodun texniki parametrləri, vəziyyəti, qiyməti ilə maraqlanmışdı. İtaliyadan olan həmin mütəxəssis zavodla bağlı geniş bir rəy yazıb sifarişçiyə təqdim etmişdi. İtalyan mütəxəssis zavodun texniki vəziyyəti ilə bağlı müsbət rəy vermiş və bildirmişdi ki, zavodun real dəyəri 7 milyon ABŞ dolları civarındadır. Bu qədər vəsaitin ayrılması iqtisadi baxımdan sərfəlidir. Dünya bazarındakı karton məlumatına artan tələbata görə sərmayə riski yox dərəcəsindədir. Məhz bu rəydən sonra şəriklik təklifi Nəcməddin Sadıqovun qayınının adına nəzərdə tutulan kimi rəsmiləşir. İlkin olaraq texniki məsələləri həll etmək üçün 300 min ABŞ dolları vəsait xərclənir. Bu vəsaitlə zavodu sökmək üçün 15 nəfərdən ibarət mütəxəssis və fəhlə Azərbaycandan Almaniyaya ezam edilir. Dresden şəhərinin yaxınlığında yerləşən zavod 6 ay müddətinə sökülüb, 44 ədəd yük konteyneri ilə Azərbaycana göndərilir. Abşeron rayonu ərazisində Binəqədi Dəmir Beton Açıq Səhmdar Cəmiyyətinin bir hissəsini alıb, zavodu oradakı korpuslardan birində quraşdırmaq üçün zəruri addımlar atılır. Nəcməddin Sadıqov alınan istehsalat korpusunun bir hissəsinin qaynının və oğlunun adına keçirilməsini istəyir. Etiraz edilmir. Bir şərtlə ki, zavod quraşdırılıb qurtarana qədər o, tərəflərin razılığı olmadan heç kimə satıla bilməz. Təklif protokollaşdırılır və tərəflər onu imzalayır və təsdiqləyir. Zavod sökülərək ölkəyə gətiriləndən sonra Nəcməddin Sadıqov zavodun gəlirlərinin 80%-nin dırnaqarası yuxarılara verilməsini
Dırnaqarası yuxarıların şərti kimi şəriklərə bildirir. Əks təqdirdə zavodun işləməsi mümkünsüzdür. Şəriklər bu təklifi öz aralarında müzakirə edir və təbii ki, təkliflə razılaşmırlar. Avadanlıq bir ildən artıq elə konteynerlərin içərisində qalır. Ondan sonra Nəcməddin Sadıqov zavodu Dərbəndə aparıb orada quraşdırmaq təklifini verir. Çıxış yolu olmayan şəriklərin razılaşmaqdan başqa əlacları qalmır. Tərəflər Dərbənddə EPT Dərbənd birgə müəssisəsi yaradıb zavodu bu dəfə Dərbəndə daşıyır və Türkiyədən mütəxəssislər dəvət edib Dərbənd cilalayıcı dəzgahlar zavodunun bir korpusunda karton zavodunu quraşdırmağa başlayırlar. Zavod Dərbənddə quraşdırılıb işlərin tamamlandığı vaxt Nəcməddin Sadıqovun həyatında dəyişikliklər olur. Elçi Muradovla qohumluq onu Səfər Əbiyev təhlükəsindən qurtardı. Daha onun karton zavoduna ehtiyacı qalmadı. Müdafiə Nazirliyinin bir hissəsi onun ixtiyarına verildi. Bu, yüksəkliyə uçuşun hələ başlanğıcı idi. O, üzərinə götürdüyü öhdəlikləri bir anın içərisində unudur. Şərikləri ilə təmaslarını kəsir. Necə deyərlər, ayaqları yerdən üzülür. Yüksələ bildikcə səmalara yüksəlməyə başlayır. Amma bu arada imkan tapıb zavodun iki korpusunu oğlu və qayınının adına özəlləşdirməyi də unutmur. Şəriklərini yenə də aldada bilir. Bu dəfə general pagonunu and içir, amma yenə sözünün üstündə durmur. Hərbi ekspert Ədalət Verdiyevin Yeni Sabah Nöqtaza Xankəndi ilə bağlı müsahibəsini təqdim edirik. Erməni mediasında belə bir xəbər yayılıb ki, Qarabağ separatçılarının rəhbəri Arayik Aratunyan dırnaqarası artsaq müdafiə ordusunu ləğv etmək istəyir. Həmçinin Ermənistan tərəfi isə iddia edir ki, müharibədən sonra Qarabağa əsgər göndərməyib. Lakin təxminən bir ay öncə məzuniyyətdən qayıdan erməni hərbiçilər Laçın dəhlizində sülh məramlılar tərəfindən saxlanıb və onların Qarabağa girişinə qadağa qoyulub. Ümumən ayrı-ayrı fraqmentləri nəzərə almasaq, atəşkəs elan olunandan bəri Ermənistan ərazisindən gənc çağırışçılar Qarabağa göndərilmir. Məzuniyyətdən qayıdan əsgərləri də sülh məramlılar geri qaytarıb. Açıqlamalara görə Qarabağda güya 52 min adam var. Azərbaycan tərəfi bu rəqəmi yanlış, şişirdilmiş sayır. Qarabağda cəmi 25 min sakin yaşayır. Əgər bölgədə hərbiçilər yoxdursa və orada 25 min insan yaşayırsa, həmin o əli silahlılar hazırda kimdir? Separatçıların dırnaqarası ordusu kimlərin hesabına formalaşır? 25 minlik əhalidən maksimum 500 min nəfər 18, yəni əsgər yaşındadır. Yəni yaş baxımından əhalinin cəmi 4% orduda xidmətə cəlb edilə bilər. Bu çatışmazlığı aradan qaldırmaq üçün Ermənistan dövləti Rus sülh məramlılarının Qarabağa qaytardığı və sonradan iş təminatı məsələsində problem yaşayan erməniləri müqaviləli hərbi xidmət qulluqçusu adı ilə bəlli bir miqdar maaş ödəməklə silahlandırıb, mövqeylərə yerləşdirib. Onlardan bəzilərinin yaş həddi 50-55 aralığındadır. Bu çatışmazlığı aradan qaldırmaq üçün Ermənistan parlamentində 45 yaşına qədər şəxslərin orduya cəlbinə icazə verən qanun qəbul edilib. Yəni, şəxsiyyətdə çatışmazlıq təkcə Qarabağdakı separatçılara aid deyil, həm də Ermənistan ordusuna aiddir. Onlar hətta gənc qadınları orduya cəlb etməyə çalışır, yüksək maaş və s. təklif etdilər. Paşinyan hökuməti hazırda nəinki Qarabağa əsgər göndərə bilmir, hətta öz tələbatını tam ödəməyə qadir deyil. Kifayət qədər gənc nəsil ölkədən gedib. Orduda yaralı və fərarilərin sayı 10 mindən çoxdur. Həm də fərariləri təkrar orduya cəlb etməyə Ermənistan qanunvericiliyi imkan vermir.